Yaxşı olur. Əzilib büzüləndə, bozqurt göstərəndə təlaşa düşürsünüz. Necə olur? Ha, belə olur. Təlaşa düşürlər. Araşdıracaq. Nəyi araşdıracaqsınız? Adam deyir, nə mutlu türküm deyənə. Və bütün dünyaya hansı işarəni göstərir bu futbolçu qolu vurandan sonra? Fotonu verin zəhmət olmasa. Və bütün dünyaya da lərzəyə gəlir. Bütün dünyanın... Zərbə meydançasının önünə göndərilən baxın, top. Alex... Bozqurt işarəsilə bütün dünyaya... İndi şikayət eləyiblər, həmən o FIFA'ya, bilmirəm, harasa şikayət eləyiblər. Ya, UEFA'ya özür istəyirəm, UEFA'ya... Həsa şikayət eləyiblər ki, bu adam bu işarəni göstərib. Biz qurt, gör, nədən qorxurlar. Ata babamızın seçdiyi totemin sadəcə belə stilistik işarəsidir bu. Ondan nə qorxurlar? Qorxurlar. Bərk qorxurlar, özümüzə dönüşdən qorxurlar. Çünki o Orhan Yunisey əlifbası ilə yazılmış Bilgə Xaqanın sözü: "Ey Türk, sən özünə dön, sən özünə dönəndə böyük olursan." Və o düşmənlər bilirlər ki, bizi sevmə bilər ki, biz özümüzə dönəndə belə böyük oluruq. Bax, belə də hətta futbolda böyük oluruq. Qüdrət budur, güc budur. Ey Türk, işit, üstdə mavi gök basmasa, altta yağız yer delinməsə, senin ilini, senin töreni kim boza bilir? Artık titre ve kendine dön. Ey Türk, işit, üstte mavi gök bas.